Zəfər günü ərəfəsində qəhrəman qazilərlə həkimlərin görüşü keçirildi. Vətən müharibəsi qaziləri, şəhid ailələri və səhiyyə işçilərinin qatıldığı görüşdə əvvəlcə dövlət himni səsləndirildi. Şəhidlərin ruhu bir dəqiqəlik sükutla yad edildi. Daha sonra 44 günlük savaşın xronologiyasını əks etdirən video çarx nümayiş etdirildi. Səhiyyə Nazirliyi və Nərimanov rayonu icra hakimiyyəti rəsmilərinin də iştirak etdiyi tədbirdə vətən müharibəsi zamanı yaralı əskərləri müalicə edən həkimlərin göstərdiyi əzm və iradə xüsusi vurğulandı. Azərbaycan həkimləri heç bir mənada çatışmamazlıqlarla üzləşmədilər. Həkimlərimiz istənilən ləvazimatla təmin edilmişdilər. Ona görə də bizim bu günləri həkimlərimizin hesabına şəhidlərimizin sayı çox az oldu. Çünki ağır yaralı bizim qardaşlarımızı həkimlərimiz yaşatdı. Başsağlığı mərkəzində bir il öncə hadisələr başlayan anda bütün həkimlərimiz bu savaş nəticəsində yaralılarımızın müalicəsinə səfərbər oldular və Bakı Sağlamlıq Mərkəzində böyük şöbə yaradıldı və təbii ki, çoxlu sayda yaralılarımız bu şöbədə müayinə oldular, müalicə olundular, çoxsaylı əməliyyatlar olundu. Görüşdə iştirak edən şəhid valideynləri də öz növbələrində 44 günlük savaşın Xalq Ordu Birliyi, Azərbaycan hərbçilərinin rəşadəti sayəsində zəfərlə başa çatmasından, şəhidlərin ölməzliyindən qürurla danışdılar. Bakı Sağlamlıq Mərkəzində təşkil olunan tədbirin sonunda Vətən Müharibəsi qazilərinə hədiyələr təqdim olundu.